Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa Azərbaycanda rəsmi səfərdədir. Qeyd edək ki, bu Antonio Costa'nın Azərbaycana ilk səfəridir. Səfər çərçivəsində Avropa İttifaqı Şurasının prezidentinin Azərbaycan prezidenti İlham Əliyevlə və yüksək vəzifəli şəxslərlə görüşü nəzərdə tutulub. O cümlədən Azərbaycan prezidenti İlham Əliyev və Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa mətbuatda birgə bəyanatla çıxış edəcəklər. Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa Azərbaycana səfər etməzdən əvvəl bəyanatla çıxış edib və o qeyd edib ki, Azərbaycan Avropa İttifaqının əsas tərəfdaşlarından, strateji tərəfdaşlarından biridir. Bu münasibətlər əsasən enerji sahəsində qurulub və inkişaf eləyir. Enerji daşıyıcılarının şaxələndirilməsi və enerji təhlükəsizliyi bu münasibətlərin əsasını təşkil eləyir. O ki qaldı Azərbaycan ilə Avropa İttifaqı arasında münasibətlərə. Bu münasibətlərin 30-dan çox yaşı var. Qeyd eləyək ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra ittifaqla münasibətlər qurmağa başladı və tərəfdaşlıq, əməkdaşlıq sazişi imzalandı. Bu saziş yalnız siyasi diyaloqu deyil, eyni zamanda iqtisadi və mədəni əlaqələr də özündə etiva eləyirdi. Daha sonra Azərbaycan Avropa İttifaqının bir sıra proqramlarına qoşuldu. Bu proqramlar 2004-cü ildə Avropa qonşuluq siyasəti və 2008-ci ildə Şərq tərəfdaşlığı proqramı idi və bu proqramlarla Azərbaycanla Avropa İttifaqı arasında münasibətlər daha da inkişaf etdi. Qeyd elədiyimiz kimi Avropa İttifaqı ilə Azərbaycan arasında əsas əlaqələr enerji tərəfdaşlığı üzərində qurulub və mühüm istiqamətlərdən biri də məhz enerji tərəfdaşlığıdır. Heç təsadüfi deyil ki, Avropa İttifaqının rəsmiləri Azərbaycanı Avropa İttifaqının əsas enerji tərəfdaşı hesab edir və Avropanın enerji təhlükəsizliyində Azərbaycanın rolunu xüsusilə qeyd edirlər. Cənub qaz dəhlizi isə Azərbaycan qazının Avropa bazarına çıxarılmasında mühüm rol oynayır. Qeyd elədiyimiz kimi Azərbaycan Avropa İttifaqının əsas enerji tərəfdaşdır və enerji təhlükəsizliyində, ittifaqın enerji təhlükəsizliyində mühüm rol oynayır. Həm də Azərbaycan Avropa ilə Asiyanın mərkəzində yerləşdiyi üçün, qovşağında yerləşdiyi üçün bu nəqliyyat logistika əlaqələrinin inkişafında da Azərbaycan mühüm rol oynayır. Qeyd edək ki, Azərbaycan orta dəhlizin mühüm segmentidir və məhz bu dəhliz və digər dəhlizlər Avropa İttifaqının ticarət və iqtisadi inkişafına imkanlar yaradır. Avropa İttifaqı da Azərbaycanın əsas, mən deyərdim ki, bir nömrəli ticarət tərəfdaşıdır və Avropa İttifaqına daxil olan ölkələr Azərbaycana böyük sərmayələr yatırırlar. Hazırda tərəflər yeni hərtərəfli sazişin imzalanması üzərində çalışırlar, hərtərəfli saziş üzərində çalışırlar və bu sazişin imzalanması Azərbaycanla Avropa İttifaqı arasında əlaqələrin daha da inkişafına təkan verəcək. Biz hal-hazırda Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa'nın Azərbaycana səfərini izləyirik və səfərin təfərrüatları barədə sizə məlumatlar çatdırmağa davam edəcəyik.